Təşəkkür edirəm hörmətli xanım sədir, hörmətli həmkarlar, media təmsilçiləri. Mən işnävədə hörmətli xanım sədir, sizin prezident çıxları ilə bağlı fikirlərinizə təminlə şəkirəm və şəkirəm və düşünürəm ki, kifayət qədər lakonik şəkildə, əsaslandırılmış formada ə, bu məsələnin izahını verə bildiniz. Bəzi qeydlərimi demək istəyirəm. Əlbəttə də deyildiyi kimi Azərbaycan artıq qalıb dövlətdir. Ə, müharibədə qalib gəlmiş olan bir xalqı və 24 öqrətdik gündlük və eyni zamanda antiterror əməliyyatından sonra Azərbaycan da yeni reallıq amala gəlməyidir və ə, unutmayaq ki, 2018-ci ildə ə, cənab prezident xalqımızın etimadını qazanıb dövlət başçısı seçildikdən sonra qarşıa qoyduğu bütün hədəflərə çatdı. Xüsusilə olaraq Azərbaycanı bütövləşdirdi. Azərbaycanda erməni işğalına son qoydu. Eyni zamanda uzun illər boyu 100 ildən çox Azərbaycan xalqını narahat edən, dövlətimizə, xalqımıza böyük problemlər yaradan bu separatçı yuvanı yerlə bir elədi və beləliklə Azərbaycan həm bütövləşdi, həm də özün bütün ərazisində suverenliyini təmin etdi. Deməli başaça missiya cənab prezident tərəfindən yerinə yetirildi. Digər sahələrdə də təbii ki uğurlar göz önündədir. İndi yeni zaman önümüzdədir. Yeni çağırışlar var. Bu yeni çağırışlara və yeni zamana uyğun olaraq daha böyük zaman əldə edərək, daha zaman qazanaraq, növbəti illərdə yeni çağırışlara uyğun olaraq dövlətimizi daha yüksək səviyyəyə qaldırmağa ehtiyac var və bu bütün proseslərin məntiqinə söykənir. Ona görə də bu 7 aprel 7 fevralda ə CTT prezident seçləri tamamilə məntiqidir və düşünürəm ki, Azərbaycan xalqının iradəsini söykənir və yeni çağırışların məntiqi belə bir seçkilərin bu zaman keçirilməsini önə çəkir. Bütün zamanlarda olduğu kimi, əminəm ki, qarşıra gələn prezident seçlərində Azərbaycan xalqı bir daha yüksək siyasi fəaliyyətlə dövlət başçısına dan bilə məliyyə vəsəsəcəc və ona növbəti illər üçün Azərbaycanı daha ciddi olaraq aparmaq üçün imkanlar yaradılacaqdır. Və eyni zamanda bu gün ən müxtəlif şəkildə bu fərmana bu sərin zamana qarşı çıxan radikal qüvvələrə qarşı deyirəm ki, meydan açıqdır. Buyurun, fevralın 7-sində əgər özünüzdə siyasi iradə və güc deməli bilirsinizsə, belə bir imkanınız varsa bu seçkilərdə iştirak edin və sonda demək istərdim ki, Ana Vətən Partiyası öz əməllərinə sadiq qalaraq fevral ayının 7-sində bir daha İrəm Əliyevin namizədliyini verəcək və Azərbaycan xalqı ilə bərabər bu seçkilərdə fəal iştirak edəcək. Təşəkkür edirəm.